Bu dəfədə Vladimir Putin-in Azərbaycanla bağlı açıqlamasında çox mühüm mesajlar var idi. Bunu etiraf etmək lazımdır ki, Vladimir Putin öz maraqlarına, təmsil etdiyi dövlətin maraqlarına uyğun bir, belə deyək, üsul tapıb. Hər müsahibəsində Azərbaycanın, hətta Türkiyənin ictimai rəyində müəyyən bir, belə deyək ki, xoşgörülü yaradacaq məqamlardan istifadə edir, amma gələcəkdə ölkəmizə qarşı istifadə olunacaq tezisləri də indidən artıq möhkəmləndirmiş olur. Sizin də dediyiniz kimi çox təəssüf ki, Azərbaycan hakimiyyətinə bağlı olan ictimai-siyasi çevrələr, mətbuat daha çox o sözdən yapışıb tirajlayırlar ki, Putin dedi ki, Qarabağ beynəlxalq hüquqa görə Azərbaycan ərazisidir. Bu artıq aksiomadır. Bunu heç kimsə şübhə altına almır, ala da bilməz. Amma Rusiya prezidenti başqa önəmli mesajlar verdi. Birini siz sualda vurğulanmısınız. Həqiqətən də Vladimir Putin açıqlamasında çox açıq şəkildə növbəti dəfə bunu vurğulamaq lazımdır. Dağlıq Qarabağın statusunun heç yerə getmədiyi vurğulandı və gələcəyə saxlanıldığı vurğulandı. Yəni nə zamansa bu məsələyə qayıdılacaq. Hələlik bu saat bu mövzu müzakirə mövzusu deyil, çünki Rusiya üçün hal-hazırda əsas mövzu Azərbaycanda və Ermənistanda möhkəmlənməkdir. Möhkəmləndikdən sonra bu mövziyə qayıtmağı düşünürlər. Bunu çox açıq şəkildə ifadə etdilər ki, Dağlıq Qarabağın statusla bağlı məsələ müharibədən əvvəlki status quo-nun saxlanmasından ibarətdir. Bəs o status quo nədan ibarətdir? Bizim cinayətkar hesab etdiyimiz Arayik Arutyunyanın rəhbərlik etdiyi Qondarma Qarabağ Respublikası rəhbərliyi. Və təsadüfi deyil ki, Rusiya sülhməramlarının mühafizəsi altında həmin Arayik oturub ə, Xankəndində birinci şəxsin kabinetində haracı Azərbaycan prezidentinin Səran cami ilə icra başçısı təyin olunmalı idi. Deməli, həmin o kabinetdə oturub öz üçün hökmət yaradıb, kabinet yaradıb və Azərbaycanə verilməmiş, azad edilməmiş əraziləri oradan idarə eləyir. Və Rusiya prezidenti bunun hüquqi əsasları olduğunu açıq şəkildə vurğuladı və Azərbaycan tərəfindən də heç bir etiraz olmadı. Sanki Azərbaycana daxil yoxmuş bu söhbətin. Başqa narahat edici məqamlar da oldu bu çıxışda. Mənim müşahidəmə görə orada ən təhlükəli məqam ondan ibarət idi ki, Həmin o 10 noyabr üçtərəfli bəyanatı ki, atəş kəsə əsasdır, həmin o bəyanatın 4-cü bəndi var. Erməni silahlı qüvvələrinin çıxması ilə paralel olaraq Rusiya sülh məramlı qüvvələri yerləşdirilir Azərbaycanda. Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev bunu bizə elə təqdim eləyib ki, imkanınız var, siz bunu tamaşaçılarımıza xatırada da bilərsiniz. Elə təqdim olunub ki, bütün Ermənistan silahlı qüvvələri Azərbaycandan çıxacaqlar. Və xeyil adam da buna inanıb. Ona görə də hətta ilk günlər müzakirələr gedirdi ki, Xankəndinə, Xocavəndə, Ağdəriyə nə zaman icra başçıları təyin olunacaq, nə zaman həmin rayonların polis rəisləri təyin olunacaq. Həqiqətən də bizim vətəndaşlarımızın bir hissəsi inanmışdılar ki, o ərazilərdən də Ermənistanın işğalçı ordusu çıxacaq və doğurdan da dövlət başçısının dediyi kimi ərazi bütövlüyü tam təmin olunacaq. Və bu sualı Rusiya prezidentinə verdilər, həm də həmin o bəyanatın həm müəlliflərindən biri kimi bunun altını çizərək bu sualı verdilər və Rusiya prezidenti də dedi ki, bu razlaşmaya görə tərəflər 9 noyabrda kim hansı mövqeydə olubsa o mövqeydə qalacaq. Yəni təfsir verdi bu anlaşmaya. Əslində bu deməli bəyanat yazılıb, 3 nəfər tərəfindən imzalanıb. İndi onun müxtəlif təfsirləri, izahları çıxacaq ortalığa və Rusiya prezidenti öz izahını verdi və öz izahı ilə sanki həmin o bizim nəzarət eləyə bilmədiyimiz ki, ərazilər var. Təqribən 3-4 faizidir Azərbaycan torpaqlarının. Həmin ərazilərdə Ermənistanın və bu qondarma rejiminin silahlı qüvvələrin olmasının sanki leqitim olduğunu vurğuladı. Buna da heç bir etiraz yoxdur. Və bu əslində daha ciddi bir fəsaddır, çünki rəsmiən bu atəşçisə nəzarət etməli olan dövlətin başçısı tərəfindən deyilir ki, həmin ərazilərdən Ermənistan qoşunlarının çıxarılmasını gözləməyin. Və biz bununla məşğul olmayacağıq. Yəni burada Hələ də bizim vətəndaşlarımız hökumətin o yanlış təqdimatının təsiri altında gözləyirlər ki, yəqin ki, növbəti günlərdə Rusiya süld məramlıları, Xankəndindən, Xocalıdan, əskərandan, Xocavənddən, Ağdərədən Ermənistan qoşunlarını güyə çıxaracaqlar. Hələ də ruhdan düşmüyüb, bunu tirajlayan adamlar var ki, guya orada artıq Ermənistan qoşunları yoxdur, hansı ki, dünən yoxsa bu gün, deməli, Ermənistanın qərargah rəisi Gəlib Qarabağə, Ermənistan ordusunun başqərargah rəisi əvvəl müdafiə naziri gəlmişdi və indi Rusiya prezidenti səviyyəsində deyilir ki, 9 Noyabrda tərəflər hansı mövqeydə olublarsa, o mövqeydə qalacaqlar. Yəni Ermənistanın silahlı qüvvələri Qarabağın azad edilməmiş bölgələrindən, rayonlarından, şəhərlərindən çıxarılmayacaq. Bu olduqca Azərbaycan üçün neqativ bir xəbərdir. İndi Azərbaycan hakimiyyəti bu məsələni aydınlıq gətirməli idi ki, bilə bilə əvvəlcədən belə razılaşdırılmışdı, xalq yanlış məlumatlandırılıb və qələbənin daha parlaq görünməsi üçün xalq aldadılıb, bu bir variantdır. Yox, əgər Rusiya prezidenti səhv təhrif edilmiş şəkildə bu sənədi bizə təqdim eləyirsə, Azərbaycan hakimiyyəti niyə susur ki? Nə qədər böyük bir hadisədən söhbət gedir. Az bu az torpaqdımı bu? Azərbaycan torpaqlarının xeyli hissəsi hələ də azad olunmayıb. Nəinki azad olunmayıb, o ərazilərdə düşmən dövlət öz ordusunu saxlayır. Ona görə hesab elirəm ki, bu da çox ciddi bir məsələdir ki, Vladimir Putin tərəfindən vurğulandı. Bu müsahibədə bütövlükdən başqa narahat edici məqamlar da vardı. Hörmətli tamaşaçıların yadındadırsa, bundan əvvəlki müsahibəmdə mən Hadrut ətrafında, deməli, baş vermiş o kəndlərdəki atəşxəsin pozulması bizim bir sıra Xocavənd rayonunun kəndlərinin hansı ki bizim ərazimizdir, bizim ordumuz onu azad edib Rusiyanın xəritə dəyişikliyi ilə onları Ermənistan tərəfində göstərməsi, o uydurma Qaraqabğ Respublikasında göstərməsi, ora dırnaq arası partizanların sızmasını mən şərh eləyəndə demişdim ki, burada minimum məqsəd Rusiya sülh məramlı qüvvələrini artdırmaqdan ibarət olacaq minimum məqsəd. Baxın, Vladimir Putin atəşkəs razlaşmasından cəmi 1 ay keçib, artıq bu variantı dilə gətirdi. Dedi ki, bəli, Qarabağda Rusiya sülh məramlarının sayı artırıla bilər, amma bu Azərbaycan və Ermənistan razılığı ilə olmalıdır. Bəs necə deməlidir ki? Əslində sülh məramlı ad altında gəlmiş Rusiya ordusu da ora formal olaraq Azərbaycan və Ermənistanın razılığı ilə gəlib. Hətta Rusiya prezidenti digər ölkələrin hökumət və dövlət başçılarına deyir ki, Azərbaycan və Ermənistan bizdən xahiş eləyib. Və yerə gəlmişən Azərbaycan da, Ermənistan da təşkib eləmir. Deməli, elə situasiya yaratmaqdan söhbət gedir ki, o situasiyanın təsiri altında yenidən Azərbaycan özü razılaşsın. Burada əlbəttə ki, Ermənistan da xoşdur ora nə qədər çoxlu Rusiya silahlı qüvvələri gəlsə, Ermənistanla razlaşmağından söhbət getmir. Burada formal olaraq onun da adı çəkilir. Burada söhbət Azərbaycanın həmin o dırnaq arası sülh məramlıların sayını artırmağa razılığını almaqdan gedir. Və bu baxımdan da artıq gələcək problemin əsası, fundamenti qoyuldu. Və orada elan olundu ki, Azərbaycan razılaşacağı təqdirdə sülh məramlıların sayı artırla bilər. Bütün bunların hamısı nəyi göstərir? Biz Hardasa özümüzü aldatmış vəziyyətdəyik. Biz əmin olmuşuq ki, bizi əmin ediblərlər ki, Ə, Azərbaycanın ərazi bütövlüyü tam olaraq təmin olunub. Ermənistan oradan çıxacaq, o oyuncaq rejim orada qalmayacaq. Amma indi hal-hazırda Qarabağa de facto nəzarət eləyən həmin o sülh mərammlarının ali başkomandanı rəsmiən bizə deyir ki, oradan Qarabağın, Ermənistanın silahlı qüvvələri çıxmayacaq. Russiya sülm məramları artırıla bilər. Status məsələsinə də biz çoxdan qaidacıyıq və nəhayət daha təhlükəli bir təcizçi də dövrüyə buraxır. Baxın, son aylarda neçənci dəfədir ki, Rusiya prezidenti Dağlıq Qarabağın Azərbaycanla məxsus olmasını görün nə ilə əlaqələndirir. Ermənistan da daxil olmaqla heç bir dövlət Dağlıq Qarabağın müstəqilliyini tanımayıbmış. Ona görə sanki Qarabağ Azərbaycanın tərkib hissəsidir. Təqdimat elə verilir ki, sanki Ermənistan Dağlıq Qarabağın müstəqilliyini tanısaymış, yaxud başqa bir ölkə, məsələn Rusiya. O zaman artıq Dağlıq Qarabağ Azərbaycanın ərazisi olmayacaqmış. Nətar bunu Azərbaycan hakimiyyətinin nümayəndələri görmüllər, hiss edə bilmirlər və reaksiyasız buraxırlar. Bu günlərdə Rusiyanın dövlət kanallarının birində Rusiyanın heç də populyar olmayan bir siyasətçisi Qazaxstanla bağlı ə, bir xoşa gəlməz ifadə işlətdi. Dedi ki, indiki müasir Qazaxstan ərazilərinin xeyli hissəsi Rusiya əraziləridir. Prinsipsə çox da haqsız da deyildi müəyyən mənada. Bəzi ərazilər var ki, Rusiya ə, tarixi baxımdan Qazaxstan iddia edə bilər. Başqa türk xalqlarının hər halda əraziləri idi və sair və illə xır. Amma baxın nə oldu? Yəni o bizim Rusiya'nın bir mənalı vasalı hesab elədiyimiz Qazaxstanın Xarici İşlər Nazirliyi dərhal nota verdi. Səfəri dəvət etdilər, izahat tələb elədilər ki, danışan adam rəsmi adamdır, dövlət dilamasının üzvüdür. Danışdığı yer rəsmi dövlət kanalıdır. Nəyə görə Qazaxstanın ərazi bütövlüyünə hörmətsizlik eləyib, bu izahatı istədilər. İndi Azərbaycan hakimiyyəti də susmamaldır. Baş verənlərlə bağlı izahat tələb eləməli. Hərazı etirazını müxtəlif formada ifadə etməlidir. Yeri gəlmişsən, mənim bu suala cavabda ortaya qoyduğum mövqe də hardasa qismən də olsa, heç olmasa o boşluğu doldurmaq cəhdidir. Mən Vladimir Putinin açıqlamalarını bir politoloq kimi şərh eləmirəm ki, mən müxalifətin adından bu deyənlərə etiraz eləyirəm. Bu da Azərbaycan cəmiyyətinin bir təbəqəsini təmsil edir. Bir təbəqə ən azı açıq mövqeyini bildirir ki, biz bu deyilənlərə etiraz edirik. Biz bu deyilənlərin Azərbaycan üçün təhlükə olduğunu fərqindəyik. Biz başa düşdük ki, bunlar gələcəkdə bizim üçün təhlükəyə çevrilə bilər və biz bunun fərqindəyik və biz buna etiraz edirik.